İstərdim ki, biz depozitlərdən də danışaq. Sizin müştəri və yaxud da sizin müştəri olmaq istəyən şəxslər niyə Kapital Bankı seçməlidir depozitlərinə görə mi? Və yaxud da orada olan üstünlük nədən ibarətdir? Söhbətən manatdan, həm dolar vəsaitinin depozitindən gedir. Yəni onun orada faizlər məsələsi də var təbii. Əslində depozitlər ümumiyyətlə bu son neçə ayın aktual mövzularından biridir və hal-hazırda biz əhalidən də öz müştərilərimizdən də gördüyümüz odur ki, bu investisiya və yaxud pulu qoyub onun əvəzinə məsələn hansısa vəsait əldə etmək, yəni pul pul qazandırmalıdır. Bu istiqamətdə marağı hiss eləyirik müştərilərimizdən. Bu səbəbdən biz də dedik ki, bankın çox belə geniş depozit portfeli var. Biraz da bunu müştərilərə daha maraqlı eləyək ki, insanlar istəsin bizim bankda öz depozitlərini yerləşdirməyə. Bunun üçün də hal-hazırda bir neçə, hətta biz müştərilərimizə bir neçə variantda xidmət də təklif eləyirik. Bu həm rəqəmsal platformalarımızda, həm filiallarımızda mövcuddur. Yəni bilirsiniz ki, filial şəbəkəmiz xeyli genişdir. Yəni hər rayonda, şəhərdə və s. bizim filialımız var, 130-dan artıqdır. Bu baxımdan yəni əl çatanlıq təmin eləyə bilirik və biz müştərilərin istəklərini qarşılamaq üçün əmanət şərtlərimizdə müəyyən dəyişikliklər də elədik. Bunların arasında məsələn əmanətin artırılmasıdır. Məsələn, özünüz bilirsiniz ki, əvvəl depozit və yaxud əmanətdən danışanda deyirdik ki, yəni, bu 1000 manatım var, aparıb qoyuram 1000 manatımı. Sonra onu artırmaq və s. biraz rahat olmur, amma hal-hazırda hər ay artırma imkanı var müştərinin. Həmçinin də müddətə dəyişiklik elədik. Çünki başa düşürük ki, insanlar öz vəsaitinin əlçatan olmağını istəyirlər. Məsələn də düşünürlər ki, 3 illik mən qoyacağım və yaxud 2 illik qoyacağım, birdən lazım olar, faizimi itirəcəm və s. O baxımdan biz məsələn filiallarda belə 6 aylıq vəsait yerləşdirmə, yəni əmanət yerləşdirmə opsiyası təklif eləyirik. Amma rəqəmsal depozitimizdə isə bir bankda, məsələn bizim bir bank mobil tətbiqində bu opsiyalar hətta 1 ay, 3 ay, 6 ay olmaqla müştərilərin istifadəsinə verilib və artıq yəqin ki, yaxın günlərdə də rəqəmsal depozit məhsulumuzda da depozit vəsaitinin artırılması funksiyasını da istifadəyə verəcəyik. Yəni, məsələn, kartda, maaş kartında insanlar var ki, adətən necə topluyor vəsaitini? Kartı saxlayır, məsələn, nə qədərinsə xərcləyir, nə qədərinsə kartda saxlayır və hər dəfə də onu biraz-biraz artırır. Və yaxud da gedib ayrıca debit kartı açır bunun üçün ki, o bir kartdan başqa kartda sırf yığım məqsədi ilə istifadə eləyir. O da nəyə görə kartdadır? Çünki deyir ki, birdən lazım olar gedib hansısa bankomatdan çıxardaram, yəni əlimdə pulum olsun məntiqi ilə. Biz də düşündük ki, əgər belə bir istək varsa, belə bir tələbat varsa bizim müştərilərimizdə, hələ bunun yaxşı yolu rəqəmsal depozitdir. İstəyir 1 ay, istəyir 3 ay, istəyir 6 ay, istəyir 1 il yerləşdirsin, yəni 18 ay, 24 ay və s. Yəni müxtəlif opsiyalarla yerləşdirib istədiyi vaxtda alsın, istədiyi vaxtda artırsın və yəni hazır, məsələn, balışın altında qalıb pul, vəsait gətirməyincə, elə bankda qalıb əlavə faiz də qazandırsın müştəriyə.